Solo Star istedadlar yarışının final mərhələsinə sayılı günlər qalıb. İştirakçılar arasında artıq gərgin rəqabət yaşanır. Solo Star'ın qalibi kim olacaq? Bu sual hamını düşündürür. Münsiflər və layihə rəhbəri Nuranə Gülərin rəyi görəsən tamaşaçıların qərarı ilə üst-üstə düşəcəkmi? Maraqlı anları qaçırmayın. Sevimli gülüm sen.
bestekarımız Ezra Seyit Cahan'a. Allah ilhamı kalmı ruhun şad eylesin. İlk ifatçı oydu. Çok sağ olun. Çok teşekkür ve aziz tamaşaçılarımız Mir Hidayet'in SMS kodu 5 yazırsınız. 86-110'a 120'ye ses göndərirsiniz. Və salam, alqışlarınızla. Xoş gördük. Bu günləri ad günüsüdür. Onu ürəkdən təbrik edirəm. Gözəl bəstəkarımız, gözəl şairəmiz. Təşəkkür edirəm. Allah onun ağzına can sağlığı versin. De ki, elim, obam, yerlim. Ezra xanım, öpürük sizi. Miri sizi nə qədər çox sevirsə, biz də sizi eləcə çox sevirik. Və bax, bu güllər, bu ağ çiçəklər, bu güllər sizindir. Mir Hidayətin adından sizi ürəkdən təbrik edirik və gülünüzün birini uğurladım. Gözəl idi. Azamın üçündən gəldi. Mahnını Ezra xanım mənə hədiyə verib, deyib ki, siz bunu tövsiyə edib. Tövsiyə edib ki, bu mahnını oxuyun. Təşəkkür, təşəkkürümüzü bildiririk. Təşəkkür, minnətdarlığımızı bildiririk Ezra xanım sizə. Bizim balalarımıza bax belə dəstək olduğunuza görə. Mən də qoşuluram çünki Ezra mən onun xətrini çox istəyirəm. Allah onun anasını can sağlığı versin. Amin. Anası üçün əsir o. Allah o arvada onu çox görməsin. Onu da arvada... Cahan xala, hayısı o. Yəni demək istəyirəm ki, bax, əzizlərim, baxın görün necə veriliş başladı. Bax, bu deyə, lirik mahnı başlayırsa, borclar yadırsınız. Allah ümumiyyətlə, əlim sizə. Amma bu şən bir mahnın əhval ruhuya belə olmalı. Çox gözəl. Sağ ol oğlum, minnətdarım. Sağ ol, Miri, təşəkkür edirik. Sevdənlərdən, dağlardan, bir də bakılardan, hər birindən səs istəyirəm. Bütün Azərbaycanda Mir Hidayətə səs istəyirik. Və hörmətli müsiflər heyəti başda əlim əlim olmaqla hər birinizi salamlayıram, hər biriniz xoş gəlmişsiniz. Elxan müəllimə eşitdiyimə görə təzə bir mahnınız var. O təzə mahnını niyə ekskluziv bizim proqramımıza təqdimat etmirsiniz? Bugün bizim Gülər xanımın da doğum günüdür, bizim çıxış olduğumuz. Gülər aminin bizim ekspertimizin, bəli. Təbrik edirik və yeni bir bəstədir Nurani xanım. Təbii ki, siz mənə doğum olduğunuz üçün səməlisin verişdə onu təqdim edəyim. Bizim Qədir İsmail, musiqisi Qədir İsmail, çox hörmətli Qədir müəllimə təşəkkürümüzlə bu bəstəyə görə bir xalq artisti ifadəməlidir bu mahnı, mən qabağa düşdüm. Gözəl. Sözlər isə Rəsmiyə xanım Davud qızı. Qədir müəllimə təşəkkürümüzləm ki, etimadı və inamı mənə oldu və mən bu mahnını doğrunda İnanıb ki, öhdəsindən gəlmişəm. Mən ondan qabağa düşdüm. Bizim Rəsmiyə xanım. Rəsmiyə xanım Davud qızı, bəli. Və Qədir İsmail. Əcazı versəz, ərmaqan edərdim. Həzin bir musiqidir. Buyurun. Yeni bir mahnı ekskluziv olaraq Solo Star'da. Elxan Qaraxanoğlunun təqdimatında. Tənha qoyub hara gedirsən
dünya vəfasız deyənlər nə çox Bu yazıq qəlbimə sancılıbdır o Mənim tək çarəsiz bəlkə, bəlkə biri yox Məni məndən alıb necə gedirsən Mənim tək çarəsiz bəlkə biri yox Ruhumun karvanı hara gedirsən Gözümün önündən keçir həyatım Yaxşını yamandan seçir həyatım Təkcə sən olmuşdun axı sirdaşım Məni tənha qoyub hara gedirsən Təkcə sən olmuşdun axı sirdaşım Məni tənha qoyub hara gedirsən Solo Star istedadlar yarışının final mərhələsinə sayılı günlər qalıb. İştirakçılar arasında artıq gərgin rəqabət yaşanır. Solo Star'ın qalibi kim olacaq? Bu sual hamını düşündürür. Münsiflər və layihə rəhbəri Nuranə Gülərin rəyi görəsən tamaşaçıların qərarı ilə üst-üstə düşəcəkmi? Maraqlı anları qaçırmayın. Davam edirik Zəfərlə. Zəfər Qasımov, aşıq Zəfər Fəxralı alqışlarınızla. Oğlu cəhd eləmə, baxdın əyyar olmasa Hər yetənə dostum demə, yoxla ilqar olmasa Dalaşanda elə dalaş Dalaşanda elə dalaş, barışanda utanma Acıq qalxar çox şeylər bir namusar olmasa Fərəhlənib gəl eyləmə iftixar fərəhlinin qarşısında bir gün tənəzzül də var Əgər dəvə qanat tapsa uçar çox öylər yıxar Hər hikmətə qərar qoyan pərvərdiyar olmasa
Kərim oğlu səxavətlə dolan bu dünyanı gəz, əgər səndə səxal varsa, heç kim səndən inciməz. Bünöyrədən əyri gələn ölənə dək düzəlməz, çəkiş zindan hədər şeydir o dar məzar olmasa. Möhtəşəm, möhtəşəm. Barmaqları qızıldır, qızıl. Zəfər, neçə yaşın var bir də de? Mənim 14 yaşım var. 14 yaşında, gənc, yeni yetmə, barmaqların gözəlliyi görürsün. Özünə hələ gözəl, cahanımız bizim Borçalıda. Borçalı elinlə, Fahralıda. Eşk olsun Borçalı elinlə. De, istə. Mən də hər birinizə təşəkkürlərimi bildirirəm, hər birinizi salamlayıram. Nurani xanım mənə Fahraldan, Qurban əmim, Rafael əmim, Əziz əmim. Və Natiq əmin mənə dəstəkdir. Onlar da sağ olsun, çox sağ olsunlar. Təşəkkürlər. Əla idi, qoy birində mən deyib. Dünən bilirsən, kimlə danışmışam? Sankt-Peterburqdan, yoxsa mahaldan kardıydı? Samaradan. Samaradan. Mahal kişi oradan sənə salamlarını yetirib. Deyir, biz onu izləyirik, proqramımızı izləyirik. Möhtəşəmdir, barmaqları qızıldı. Hə. Mahal kişiyə buradan Azərbaycandan hücaq dolusu salam. Borçalı salamı. Sən bir soruş ki, mahal kişi sənə səs verir ya yox? Verir, verir. Mahal kişi ona səs verməsə, mən mahal kişinin SMS-inə cavab verəm. Nurani xanım, bir də mamoğlu Nazim və mamoğlu Vüqara təşəkkürlərimi bildirirəm. Bir də Yezinə sahili salamlayıram, o da mənə dəstəkdir. Əla, bütün qohum əqrəbə, Yezinə, mamoğlu, əmoğlu, dayoğlu, var olsun hamısı. Əla, əhsən, əyləş. Və bugün proqramımızda Gülnar xanım da iştirak edir, bizim xanəndəmiz Cahangir bəy də, hər ikiniz xanəndəsiz. Sizdən də bir ifa alaq, tamaşaçılarımız üçün də xoş olar. Bilirəm ki, bizim solo star yarış iştirakçıları üçün də xoş olacaq və diqqətinizə çatdırım ki, əziz tamaşaçılarımız, bugün bizim solo star yarış iştirakçılarından bir nəfər proqramımızın sonuna doğru solo star istedadlar yarışını tərk edəcək. Və əziz tamaşaçılarımız, diqqətli olun, bizim 5 nəfər solo star yarış iştirakçımız hal-hazırda studiyamızdadır. Mir Hidayət, Heydər, Tunar, Zəfər, Ümid və sizin rəyiniz, sizin səsiniz, sizin SMS-iniz sayəsində burada 4 nəfər qalacaq. Bir nəfər isə proqramın sonunda yarışı tərk edəcək. Hə, çox belə həyəcanlı bir vaxta gəlmişsiniz. Çox həyəcanlı bir vaxta xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Gözəl mahnınızı buyurun, təqdim edin. Yanında olum gerek, mən sənin ürəyində, əylənim qalım gerek.
dolaydım, qəlbə dolaydım. Günü-günə satır yarım, nədənsə yarım, nədənsə. Yar üçün nur alıb qəlbə dolaydım, qəlbə dolaydım. Səni görüm gərək, yanında olum gərək. Mən səni ürəkdə əylənim qalım gərək. Mən səni görüm gərək, yanında olum gərək. Mən səni ürəkdə əylənim qalım gərək. Mən səni ürəkdə əylənim qalım gərək. Gülnar Zeynalova və Cahangir Əliyev. Çox gözəl duet idi. Təşəkkür. Nurani xanım. Bu mahnının ifaçısı Nisə xanım Qasımovadır. Mənim dostum, əzizim. Bilirsiniz, Allah can sağlığı versin. Allah ona şəfa versin, can sağlığı versin. Nisə çox böyük sənətkardır. Bəli. Mən deyərdim Zeynəb xanlardan sonra Nisə, Elmira, Rəhəmova. Yəni bilirsiniz, bunlar həyatda var. Ona görə mən onların üçün də bir buket kimi bağladım. Tarifə sənətkarlarımız, Niyamətdin müəllimdir, Flora xanım. Yox, onlar qadınlar, mən qadınla Flora, bəli, bəli. Flora. Yəni demək istəyirəm, bunlar xanəndə deyil, bunlar müğənnidirlər. Bunlar müğənnidirlər, mevçidirlər. Xanəndəsiniz, müğənni? Xanəndədirlər. Yox, xanəndədir, bu mahnını mahnı kimi ifadə edir. Məlim, Bəxtiyar filmindən fraqmentidir də, deyir ki, nevçidir, yox, xanəndədir. Xanəndədir. Mikrofonu verir. Həm xanəndədə, həm də müğənnidir. Hə, yaxşı, o yaxşı söz. Xanəndədirlər. Ben müğənnidir. Bugün müğənni kimi çıxışələr. Üzr istəyirəm. Salamlayıram. Bütün efir qarşısında əyləşən tamaşaçıları, dəyərli sənətkarlarımızı, sənətçilərimizi salamlayıram və sizlərə sağ olun deyirəm. Minnətdaram ki, gözəl efirə bizi dəvət etməsiniz. Əli müəllim, var olun, sizi neçə illərdir izləyirəm. Sizi bir sənətkar kimi sevirik, Allah sizə ömür versin. Həmçinin Arif müəllim, Elman müəllim, həmçinin dəyərli qardaşımız Elxan müəllim. Allah sizlərə hər biriniz ömür versin. Bəli, biz əslində, düz deyirsiniz, bugün biz müğənni kimi ifa elədik. Razıyam sizlə, amma əslində biz xanəndəyik. Mən başa düşürəm. Mənim ustadım Gülyanaq, Gülyas. Bəli, bəli. Xanəndə bilir. Gülyas xanım və Gülyanaq. Eşk olsun sizə. Yəni, bunu bilirəm hamısı. Təşəkkür. Mahnınız gözəl, mahzəl və duet alınıb. Çox gözəl. Və əziz tamaşaçılarımız, verişimizin sponsoruna təşəkkür etməyin tam zamanıdır. Uşaq İnkişaf Mərkəzini diqqətinizə çatdırmaq istəyirəm. Bəli, artıq İzraildə yerləşən və dünyaca məşhur olan Ber David Mərkəzinin Bakıda filialı açılıb. Uşaq İnkişaf Mərkəzi artıq Bakıda fəaliyyət göstərir. Telefon nömrəsini diqqətinizə çatdırıram. 055-627-37-70. Əgər övladlarınızda autizmlə bağlı bir problem varsa, serebral iflicdən əziyyət çəkən uşaqlar, əqli gerilikdən əziyyət çəkənlər, eşitməsində, yerişində, hər hansı bir hərəkətində problemi olan övladlarınız varsa, vaxt itirmədən David və Yosifa Eyxellərin müayinəsinə gedin. Dünyada məşhur olan bu mərkəz, İzraildə yerləşən mərkəz 20 ildir fəaliyyət göstərir və 20 ildə saysız-hesabsız dünyanın müxtəlif ölkələrindən İzrailə yerləşən üst tutan övladlar sağalıblar. Bəli, sözün əsl mənasında sağalıblar, çünki autizm diaqnozu olan uşaqların müalicədən sonra o diaqnozu götürülüb. Bu sizin üçün bir möcüzə kimi gələ bilər, amma bu reallıqdır, həqiqətdir və təşəkkür edirəm onlara ki, onlar bugün Bakıdadırlar. Vaxtımız nə qədərdir, deyib mənə zəhmət olmasa? Demək, reklam fasiləsindən sonra davam edəcək Heydərin ifası ilə. Çiçəklərin gözü çəkirin tezan ayrılıqdan bitər dünyadan əvan çiçəklərin gözü çəkirin tezan ayrılıqdan bitər dünyadan əvan. Thank you.
Bizim iştirakçımız var. Beşi de, ötən dəfə kim dedi o sözü, qaymaq dedilər. Beşi de qaymaqdır. İndi bugün bu uşaqlardan biri yarışı tərk etməlidir. Necə edək biz? Necə edək? Kaş ki, qaydaları dəyişmək əlimizdə olaydı. Canım mənim, gözəl, mükəmməl, mükəmməl. Buyur, buyur. Bu mahnı anama həsr eləmişəm. Ay, nə gözəl, nə gözəl. Bu da sözləri Nigar Nəfibəli, musiqisi isə Əmir Sabitoğlu. Bəs papa, bəs papa, papa. Heydərə səs vermək üçün əziz tamaşaçılarımız 2 yazırsınız, 2 yazırsınız. 86-110-a və 86-120-yə səs göndərirsiniz. Kimdən istəyirsən, de. Mən birinci növbədə anamdan, atamdan, ailəmdən təşəkkürlərimi bildirirəm. Çox dəstək olublar. Çox dəstəkdilər, arxamda dururlar, təşəkkürlərimi bildirirəm. Bir də ki... Sonra valideynlər gəlir. Allah verən istedad diyor. O ürək, o oxumaq, o hər adamın nəsib olmur. Yəni ki, çatmıyor. Adın çəkməyən adam var. Kimisə adını çəkmək istəyir, buyur. Üzərində işlə. Şəhzər Rayon Bələdiyyəsinin sədri Azər müəllimə təşəkkürlərimi bildirirəm. Dəstək olur, indi də dəstəkdir, təşəkkürlərimi bildirirəm. Bir də Siyəcənin Böyük Əmək kəndinin sakinləri başda...
Adı yazdı. Rahat müəllimə təşəkkürlərimi bildirirəm. Yəni çox dəstək olublar. Adını çəkə bilmədiyim insanlardan mən yəqin bağışlayıram. Sağ olun, çox sağ olun. İki siyazənli balası qan edir. Siyazənlərə də təşəkkürlərimi bildirirəm. İki siyazənli balası var burada. Əla, təşəkkürlər. Təşəkkürlər. Və bu gün əziz tamaşaçılarımız, biz elə burada sizin üçün dəyərli Kanal S tamaşaçıları üçün bir konsert proqramı təşkilləmişik. Əslində solistlərin hər dəfə sizinlə görüşü bir konsert olur. Bu gün Arif bəy Əlizadə də bizim proqramımızın qonağıdır. Onun da çox gözəl ifaları və mahnıları var. Bir mahnı sizdən də pay istəyəkmi? İstəyək. Xoş gəlmisiniz proqramımıza. Buyurun. Sevməsin, sevməsin Yüreğin başkasını görmesin görmesin gözlerin başkasını sevmesin sevmesin yüreğin başkasını görmesin görmesin gözlerin başkasını Hər kəsin olan deyil bu eşq Axı sən bilirsən yalan deyil bu eşq Qəlbində hər kəsin olan deyil bu eşq Sən olmasan həyatımın dadı olmaz, olmaz Sevgimizin, eşqimizin adı olmaz, olmaz Sevməsin, sevməsin Yüreğin başkasını görmesin görmesin gözlerin başkasını sevmesin sevmesin yüreğin başkasını görmesin görmesin gözlerin başkasını Sənə qurban olsun gözümün qarəsi Sənin eşqin oldu dərdimin çarəsi Sənə qurban olsun gözümün qarəsi Sən olmasan həyatımın dadı olmaz, olmaz Sevgimizin, eşqimizin adı olmaz, olmaz Sevməsin, sevməsin Yüreğin başkasını görmesin görmesin gözlerin başkasını sevmesin sevmesin yüreğin başkasını görmesin görmesin gözlerin başkasını Başkasını görmesin görmesin gözlerin başkasını sevmesin sevmesin yüreğin başkasını görmesin görmesin gözlerin başkasını sevmesin sevmesin yüreğin başkasını görmesin görmesin gözlerin başkasını sevmesin sevmesin yüreğin başkasını görmesin görmesin gözlerin başkasını Təşəkkür, Arif bəy, təşəkkür edirik, minnətdarıq və davam edirik əziz tamaşaçılarımız. Növbəti bizim iştirakçımız Ümid Nəbizadə, SMS nömrəsi 9. Ümiddən gözəl bir mahnı payı gəlir. Ümidə səs vermək üçün 86-110-a və 86-120-yə səslərinizi göndərin və diqqətinizə çatdırım ki, yalnız Azərsel abunəçiləri səs göndərə bilər. Ümid Nəbizadə üçün 9 yazıb göndərirsiniz. Müzik
Nuranə xanım. Gözəl. Mən xahiş edirəm musiqiçilərimizi alqışlayaq. Ürəkdən, ümid alqışla. Və eyni zamanda qeyd edim ki, Ümid bunu dünən axşamda, dünən gecə mənə zəng elədi ki, bəs mən Şahid müəllim, nə oxuyum, nə məsləhət görürsünüz? Mən dedim, bir çox xalq mahnılarımız var da, bəstəkar mahnıları. Dedi ki, qalmışam belə, mən buna dedim ki, sənsən mahnısını oxu, Seyidi Ayşə. Sən oxumuşdu axı. Nə vaxt oxumuş? Yox, oxumuyum. Oxuyub sən səni, mədisiz, oxuyub. Oxumuşdu. Oxuyub, eləcəyəm, mən əliyəm, mələ bir yaqqaşım mənə. Yox, deməmiş, deməyim axı mənə ki, oxumuşum. Ümid oxuyub, peki başqası oxuyub. Yox, heydər sən oxumamışsın sən. Ümid oxuyub sən səni, oxuyub. Ümidini qırdıracaqsan Şahiq müəllimin əlimi. Oxumuşdun bu mahnını burada. Bəli. Bəs deyirsən ki, mən bilmirəm, onu axşam yarım saat içində hazırlanır. Müəllimlə danışmaq istəyir də, gecə bir şagirdlər müəllimləri fırladırlar da, necə istəyirlər. Yo, Azərbaycan hansı filmidi deyirik ki, uşaqdakı fərasət. Elə deyir, oxumamışam. Müasir uşaqdır, zəmanə uşağıdır, düz yoldadır. Amma təmbəldir, üzərində işləmir. Amma gözəl, gözəl oxuyur, gözəl. Gözəl vidi var. Gözəl oxuyur. Atasını da yazıq, izəni qoyub çıxır. Əsas məsələ odur ki, gözəl oxuyur. Əsas məsələ bilirsiniz nədir, əlim əlim, Şahid müəllim. Əsas məsələ budur ki, bu günləri onun saçında N hərfi var. Və salam. Bax, yox, hərfi yox, oxumaq lazımdır. Əsas odur ki, Nuranə xanım. Möhtəşəm. Və səs istə, səs istə. Bilirəm. Allah sağ olsun. Mən də baxıram nə nədir orada belə. Mən burdan Rafiq babamla, bir də Aygün nənəmlə, İlahə xalamla, bacımla, bir də Edo əmimlə, bir də Səma bacımla, atamla, anamla, hamısını salamlayıram. Hamıdan. Hamısını salamlayıram, hamısından dəstək gözləyirəm. Atama, anama da təşəkkürümü bildirirəm ki, mənə dəstək olur. Əla. Və bir də bir də nədir, hər gün deyirəm bana, Şahid müəllim mənim üstümdə əziyyət çəkir. Çox sağ olsun. Salamdılar da, gözəldirlər də hamısı. Sonra kimə? Bir də Zahid müəllimi salamlayıram. Eşq olsun, eşq olsun Zahid müəllim. Və bütün müşriklərimi salamlayıram. Əla, gözəl. Gidiş babanı da salamlayıram. Ümid Nəbizadəyə səs vermək üçün 9 yazırsınız, 86-110-a və 86-120-yə səslərinizi göndərirsiniz Azərsel abunəkiləri. Əyləş, Ümid. Bir də təkrar mahnılı oxumayacaqsan burada. Başüstü, daha oxumayacaq. Bu, axırıncı olsun. Şahiqə də zəng elə mən. Tunar, gəl. Zəng elə mənə. Mən sənə mahnılar vermişəm. Gəl, əzizdə boşakçılarımız, Tunar. Atanlar aparınlar, restorana, bulvara. Səslərə nəzarət elə. Və əziz tamaşaçılarımız, Tunarın SMS nömrəsi 1-dir. Tunar Əzizova səs vermək üçün 1 yazırsınız Azərsel nömrələrindən. 86-110-a və 86-120-yə səslərinizi göndərirsiniz. Hazırıq Tunar, buyur. Me va.
Akapella. Ey dad o yerine. Yorma uşağı. Yok yok ben sizinle. Bir daha da var. Bir daha. Siz okumak. Son aparat koyuyorlar. Əziz tamaşaçılarımız, mən deyim ki, Kanal S ailəsi Azərbaycan mədəniyyətinə, Azərbaycan incəsənətinə, bax bu solostlardakı istedadları sözün əsl mənasında təqdim etdi. Mən buna görə çox sevinirəm. Bir şey deyirəm, Tunar Xan Şuşinski adına Ağdam Muğam Musiqi Məktəbinin yetirməsidir. Şagirdidir, oranın şagirdidir, bəli. Məktəbin gəlin, alqışlayaq müəllimənin adını, müəllimənin. Xətaya müəllimə. Xətaya müəlliməni salamlayıram. Şahid müəllimi, direktor Xətaya müəllimədir. Şahid müəllimi. Əziz müəllimi. Eşq olsun. Eşq olsun. Bəli, bəli. Yadıma salır 3 ay bundan əvvəl bunlar necə oxuyurdular. İndi baxıram, qol qanadım yoxdur, uçuram eminə. Yəni gündən günə hər bir layihədən layihə şey artırırlar, artırırlar. Bax, hamımızdan xahiş edirəm, işləyin üzər üzlə. Tənbəl olmayın, səhət ümid. Bilir, işləyəcəm. Mahnını vermişəm, sənə lazım olsa yenə də bir, amma işləmək lazımdır. Mən də deyirəm, bax, sənə də deyirəm, başa düşün, bax, bu... Bu uşaq həm xanəndədir, həm müğənnidir. Həm də neftçidir. Bəli, neftçidir. Əlçələr. Azərbaycan musiqisi var olsun. Səs istə, buyur. Mən buradan biblərimə, daylarımə, əmlərimə salamlarımı çatdırıram. Çox əziyyətləri var üstümdə. Və mən buradan atamı salamlayıram. Anamı salamlayıram. Çox əziyyətləri var üstümdə. Səsində də səsləyirəm. Azərbaycanın bütün əhalisində səsləyirəm. Xalqına səsləyirəm. Bütün səslər səninkidir, Tunar. Sənin, sən ümumiyyətlə bu Solo Star yarışında sanki özünə bir qapıları açdın. İnandırım səni ki, bizim müsabiqə, bizim bu yarış bitəndən sonra səni qonşu kanalların hər biri ən gözəl proqramlarına qonaq çağıracaqlar. Buyur, əyləş. Və bizim proqramımızda ötən Solo Star yarış iştirakçılarından olan Aysun var. Xoş gəlib, səfa gətirib. Nihadımız buradadır. Hanı Nadirimiz? Nadirimiz buradadır. Və mən istəyirəm ki, bu dəfə Aysun bizim üçün bir mahnı ifa etsin. Buyur, Aysun, gəl. Gəl. Sevdiyim dönmüyor, sənə kaç bahar oldu, pəncərəmdə güz soldu, bəlkə də zaman doldu. Sevdiyim dönmüyor, söyle kaç bahar oldu, pəncərəmdə güz soldu, bəlkə də zaman doldu. Sevdiyim dönmüyor. Təşəkkür, təşəkkür. Və əziz tamaşaçılarımız, bu dəqiqəyə olan bizim SMS-lərimizin sayı hesablansın və bu dəqiqəyə olaraq biz stop deyək və son olaraq SMS-lərimizi bilək. Ümid 10,43%. Sonra Mirhidayət 27,92%. İki. %98,97%. Zəfər Qasımov. Heydər. 12,47%. Tunar. 9,15%. Beş nəfər və bizim ilk yerdə Zəfər Qasımovdur. Zəfər Qasımov alqışlayırıq.
ikinci yerdə. Mir Hidayətdir ikinci yerdə. 27,92%. Üçüncü yerdə. Heydər Xəlfəyev 12,47% səs. Dördüncü yerdə Ümit Nəbizadə 10,43% və son yerdə ən aşağı faiz dərəcəsi 9,15%. Əziz tamaşaçılarımız, mən hər zaman söyləyirəm, burada bizim 16 nəfər iştirakçımız olanda da bunu deyirdim, sona solistlərin qalibi qalana qədər mən bunu deyəcəm. Burada olan bizim balalarımız sadəcə olaraq bir yarışdır burada iştirak edirlər. Amma onlar hər biri artıq Kanal S ailəsinin bir övladına çevrilib və şəxsən mənim bir jurnalist olaraq bütün proqramlarımın bugündən sonra qapıları onların üzünə açıqdır. Və bu heç bir şeyin sonu deyil. Gəl. Bunları bir 5 dəqiqə bundan əvvəl biz burada necə münsiflər heyəti olaraq alqışladıqsa inanıram ki, ekran qarşısında əyləşən bütün tamaşaçılar da alqışladılar. Sən sadəcə olaraq yaddaşına yazılacaq ki, mən bir dəfə uşaq olanda Kanal S-də bir yarış vardı, orada iştirak etmişdim. Möhtəşəm, səni bu yarışda iştirak etdiyin üçün, belə gözəl səsin olduğu üçün, istedadın olduğu üçün və belə gözəl valideynin olduğu üçün səni təbrik edirəm. Yolun açıq olsun, hər şey ilərdədir. Tunar, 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 tunar. Möhtəşəm, Tunar həqiqətən çox istedadlı, çox möhtəşəm. Və müsiflər heyətinin sözü varsa Tunara buyursun. Buyurun, buyurun. Buyurun, zəhmət olmasa. Dönə-dönə. Öncə mən demək istəyirəm, bilirsiniz ki, mən bura müsif kimi gəlməmişdim. Hər zaman gəldim və gəldiyim andan da Turanın səsini çox bəyənmişdim. Və mən demək istəyirəm ki, uşaqlara bugünkü gün, bugün turlar gedirsə, gələn həftə də biri gedəcək. Ona görə üzülmək lazımdır. Siz qəşən bir sözlüydünüz, qəlb evinizdən gəldi, Allahdan gəldi. Yəni, hələ Tunarın səsi bilinmirdi, sona qalacaq. Dediniz ki, bu ifadan sonra səni digər kanallarda görəcəksən. Mən buna əminəm. Ona görə gəlin biz Tunarı sevgi ilə uğurla yola salaq. Var olasın. Sən də özün bir qalışsın. Proqramımızın sonundan 2 dəqiqəmiz qalıb, səhvət olmasa deyin mənə. Və çox az vaxtımız qalıb. Qısa olaraq əlim-əlim xahiş edirəm. 30 saniyəmiz var. Qısa deyəcəm. Kim ki sənətlə məşğuldir, bugünkü gün kim ki sənəti ilə məşğuldursa, o həmişə qabaqdadır. Kim ki adından istifadə edir, bir lampalaza müvəffəqiyyəti olub, ondan istifadə edəcəksə, gələcək üçün xeyr alınmayacaq. Zəhmət 50% sənət. Və Tunar, bilirəm ki, Azərbaycan xanəndələri sırasında vaxt gələcək. Tunar Əzizovun adını eşidəcəksiniz və biz də fəxr edəcəyik ki, o ilk addımlarını burada Kanal S-də atır.